Qaşınmayan yerdən qan çıxardırlar. Şəfiqə xanım dedi ki, gəl otur burada. Mən dedim ki, mən elə o oturduğum yerdə otururam. İbrahim Tatlıses baş rola çəkirdilər. Amma aktyor kimi yaxşı aktyor hesab eləmirəm mən. Toy çəkən adamlar film çəkir. Bu, nə bilim, baboşlardır, nə bilim, nədir. Bunları ekrana çıxardırlar, bunların zəngin olduğunu göstərirlər. Salam dəyərli TV Müsavat izləyiciləri, bugün qonağımız müxtəlif obrazlarla yaddaşlarda qalan xalq artistimiz Rasim Balayevdir. Xoş gördük, Rasim müəllim. Xoş gördük. Sizinlə Kinematoqraflar İttifaqına sədr seçiləndən sonra ilk görüşümüzdür. Əvvəla sizi bu təyinat münasibətlə təbrik edirəm. Və bilmək istərdim ki, hazırda İttifaqda nə kimi işlər gedir, nə kimi yeniliklər olacaq. Bundan əvvəl bəzi söz-söhbətlər vardı, bilirdik, çatışmazlıqlar var idi. Bundan sonra nələr? Əlbəttə ki, fundamental dəyişikliyi hazırda gözləmək düzgün olmaz, amma nə kimi planlar var? Bilirsiniz, hələ biz indi sənədlərimiz Ədliyyə Nazirliyindədir və o, yəni bilirsiniz ki, iki ittifaq vardı, o birləşdi və onun sənədləri gəlməlidir, yəni rəsmiləşməlidir. Bizim öz nizamnaməmiz var və o nizamnamə üzrə ona əsasən müəyyən işlərimizi qururuq. Amma bizim əsas amalımız, məqsədimiz Azərbaycanda kino çəkilişi məsələsidir. Yəni bu, mənə belə gəlir, həm Mədəniyyət Nazirliyin, həm təzə yaranan kino agentliyi, həm kino camiyəsində olan insanların istəyi budur ki, Azərbaycan kinosu öz yoluna düşsün və insanları razı salan filmlər çəkə bilsin. Bax, bizim əsas amalımız budur. O ki, qaldı Kino İttifaqının özünün müəyyən tədbirlərimiz var və yaxud daxili bizim jurnallarımız var, nə bilim, müəyyən əlaqələr yaradırıq, beynəlxalq əlaqələr və s. və s. Yəni, nizamnamiyə uyğun. Amma yenə də deyirəm, ali məqsəd kino çəkilişidir. Və biz də bilirsiniz ki, kino çəkilişində əsas səlahiyyət indi Mədəniyyət Nazirliyinin kino agentliyindədir. Sadəcə bizim orada tövsiyə xarakterli fikirlərimizi onlar nəzərə almalıdırlar və alırlar. Çünki biz, ola bilsin ki, bəzən yaradıcı gəncləri onlar yaxşı tanımırlar. Amma biz onlara dəstək veririk ki, siz bu adama, məsələn, yaxından tanıdığımıza görə siz bu adama arxayın ola bilərsiniz ki, bu işin ötəsindən gələ bilər. Kinematoqrafçılar Vahid İttifaqda birləşsələr də, yəni qurum ətrafında söz-söhbətlər hələ də davam etməkdədir. Daxil olan məlumatlara görə Şəfqə xanım, yəni keçmiş sədr Şəfqə Məmmədova sizə hələ də otağı təhvil verməyib. Yəni bu belədirmi həqiqətən də? Bu elə normal otaqdır. Mən elə bir şey yoxdur. Şəfqə xanım dedi ki, gəl otur burada. Mən dedim ki, mən elə o oturduğum yerdə otururam. Yəni, elə bir şey olmayıb. Bilirsiniz, biraz bəzi müxbirlər qaşınmayan yerdən qan çıxardırlar. Yəni, çalışırlar ki, nəsə orada bir təfriq olsun, nəsə bir qalmaqal olsun. Elə bir şey yox. Çox dostcasına başlamışıq işi və mənə belə gəlir ki, bu, nə qədər ki, mən burada varam, bu elə də davam eləyəcək. Çünki biz yaradıcı təşkilatıq, burada despotluq, nə bilim, nəlik, biraz tiranlıq, belə bir şey yoxdur. Ola da bilməz. Yəni, burada... sizin üçün otağın fərqi yoxdur? Əlbəttə, nə otaq? Otaq da, o işləyirik də. Yəni, bunlar hamısı söz-söhbətdir. Az öncə yəni, gənclərə yol verməklə bağlı danışdınız. Yaxınlarda aktyor Əlixan Rəcəbov da belə bir fikir bildirdi ki, qocalar gənc rejissorları, aktyorları həvəsdən salıb, ona görə hamısı işsizdirlər. Bu fikrinə razısınızmı? Ümumiyyətlə, aktyor düzdür, təhsil alır. Nəzəri cəhətdən bu sənətə qavrayır.
Amma bunun, məsələn, əgər teatr aktyoru olacaqsa, bunu səhnədə göstərməlidir. Kino aktyoru olacaqsa, çəkiliş meydançasında. Mən bugün biraz onların yerinə belə fikir edirəm ki, onların nəzəri cəhətdən bilirlər gəlib, özlərin göstərməyə imkanları yoxdur. Məsələn, bizim vaxtımızda belə idi ki, kinostudiyada 8 film çəkilirdi hər il. 4-ü bizim dövlət xətti ilə, 4-ü də mərkəzi televiziya vardı, ORT, onun sifarişi ilə. Sonra 60 film dublaj elirdi. Yəni, iş, güc, siz təsəvvür edin, Azərbaycan filmdə 1200 işçi vardı. Bugün 4-5 nəfərdir. Bax, bu dərəcədir. Ona görə də o aktyorları mən belə keçirdiyi o istirabları çox yaxşı başa düşürəm. Çünki onlar özlərin çəkiliş meydançasında, səhnədə göstərməlidirlər. Meydan lazımdır bugünkü aktyora, rejissora ki, meydan verilməlidir ki, özlərin göstərə bilsin. Bax, bu barədə təəssüf ki, işlərimiz biraz axsıyır. Hikmət Rəhimovun Apatiya filmi yaxınlarda nümayiş olundu. Burada açıq-saçıq səhnələrin olması biraz tənqid olundu. Ümumiyyətlə, Azərbaycan cəmiyyəti açıq-saçıq səhnələrin olmasına hazırdır mı? Ümumiyyətlə, bu olmalıdır mı? Xarici filmlərdə çox olub. Bizdə, baxın bizim filmlərə, olmayıb vaxtına. Milli mentalitet də var. Dünyada ən çox say ehtibarı ilə film çəkən Hindistandır. Nə bilim, ildə 600 film çəkirlər, nə qədər çəkirlər. Onlar 1 milyard 500 milyondur, bir dəqiqə birinci yerdədirlər adamların sayına görə. Bax, görürsünüz, orada elə bir şey yoxdur. Müəyyən onların da o milli mentalitetindən gəlir. Amma onu da eləyəndə gərək o qədər gözəl eləyəsən, onu estetik eləyəsən ki, tamaşaçı ondan belə iyrənməsin, ondan belə pis olmasın. Amma hər halda, bax, İran filmləri var. Orada mən İranda çəkiləndə baxırdım onların filmlərinə. Məhəbbəti heç də, üzr istəyirəm, yataqda göstərmirdilər onlar. Onlar elə məhəbbəti elə gözəl göstərirdilər ki, heç o yatağa ehtiyac yox idi. Mən ara bir xaricdə zatda oluram da. Məsələn, belə havada, indi şükür Allah, istilər gəlir. Məsələn, orada hamı şortikdə gəzir, nə bilim, bizdə axı o qəbul olunmayıb da. İndi ona görə yox ki, biz geri qalmışıq. Qəbul olunmur da burada. Məsələn, bizdə şortiklə, yaxud bir şeylə ancaq plyajda gəzmək olar. Durub küçədə gəzsən, adama belə bir cürə baxarlar. Hər millətin öz mentaliteti var, ondan sonra özünün xasiyyəti var. Sosial şəbəkələr vasitəsilə cinsi azlıqların reklam olunması, nümayiş olunması, hətta onların özlərini göstərərək heç bir çəkinmədən özlərini ifadə etmələri qıcıq yaradır insanlarda. Televiziya insanları körüyüb, zövqlərin körüyüb. Bu, nə bilim, maboşlardır, nə bilim, nədir. Bunları ekrana çıxardırlar, bunların zəngin olduğunu göstərirlər, nə bilim, bunlarla mübarizə aparır. Bunlar xəstə adamlardır, bunları gedib müalicə elətdirmək lazımdır. Anormaldır, çünki hər yerdə elə, məsələn, Quran-ı Kərimdə mən o vaxtı oxumuşam, bugün onda, onun kaseti də var. Orada deyir ki, məsələn, Allahdan gələn vəhdir ki, Məhəmməd Peyğəmbər deyir ki, bu nə deməkdir? Kişilər kişilərin yanına gedir. Yəni, sonra da, bax, o, bugünkü o mənzərə var, ha. Elə bir ki, dünyanın axırını göstərir. Yəni, əlamətlər olur, belə. Ki, belə olacaq, kişi-kişi ilə evlənəcək, qadın-qadınla evlənəcək. Çox qəribədir. Qarşısını almaq üçün bu adamları tutub, bir aparıb müalicə eləmək lazımdır və yaxud təcrid eləmək lazımdır cəmiyyətdən. Bizim televiziyalar reyting naminə. Görsən,
şübhəli adamları çıxardırlar. Bunlar xəstə adamdır, bunlar cəmiyyətə yararsız bir adamdır. Seriallarımızda aqressiya çoxdur deyə insanların əksəriyyəti baxmaq istəmirlər. Bildirirlər ki, türk serialları daha keyfiyyətlidir, daha peşəkar hazırlanır. Niyə bizim seriallarımız hələ o səviyyəyə çatmayıb? Mən 92-94-cü illərdə Türkiyədə türklərin iki filminə çəkilmişəm. O vaxtı türk filmi çox geridə qalmışdı bizim filmlərdən. Və onlar hamısı belə, tutalım, İbrahim Tatlıses baş rola çəkirdilər. İbrahim Tatlıses çox gözəl müğənnidir, gözəl, məlahətli səsi var. Amma aktör kimi yaxşı aktör hesab eləmirəm mən. Yəni, ən popülər, onun mahnılarına qulaq asmaq üçün onun filmlərinə baxırdılar. Yəni, sonra bizim filmlərdə ideya vardı, məqsəd vardı, tamaşaçıya deyiləsi söz vardı, mesaj vardı. Və onlar çox insanları göndərdilər kino məktəblərinə, yəni Amerikaya, Almaniyaya. Və bugün gəlib, onlar artıq filmlərin İspaniyaya, Argentiniyaya, əməlli başlı kinodan pul qazanırlar. Yəni, biz isə geri getdik. Bizim o kino işi ilə bağlı olan və yaxud da, nə bilim, hökumət tərəfindən diqqətsizlik oldu. Həm də bilirsiniz də, bu ictimai formasiya dəyişdi və bir boşluq əmələ gəldi. Bu boşluqda zəncir qırıldı, köhnələr dünyaların dəyişdi bayaq kimi dediyim sonra. Yaşlılar artıq sağlamlıqları o dərəcədə deyil. Yeni nəsil də yetişmədi. Bugün çox təəssüf ki, bizdə operator məktəbi yoxdur. Filmi toy çəkən adamlar film çəkir. Rejissuradan o qədər dərin məlumatı olmayan adam film çəkir. Olmaz, olmaz. Kino başqa aləmdir, o rəhmətli Səməndər Rzayev deyirdi ki, bu kino ki var, çox qəliz məsələdir, o filmdə deyirik, bəyin olamaz. Sizdən qəzəl deməyə öyrənmişik. Hazırda qirayətçilərin sayı da çoxalıb, bu qirayətçilərin ümumiyyətlə şeir demələrindən razısız mı? Şeir demək hələ aktyorluq demək deyil. Ola bilər, insan yaxşı qirayətçidir. Amma yaxşı aktyoru mən həmişə qirayətçi kimi görmüşəm. Çünki biz səhnə danışığı keçmişik. Biz şeiri deyəndə düşünmüşük. Biz şeiri yaşamışıq. O da aktyor sənətinin bir elementlərindən biridir. Amma bəzən görürsən, boğazdan yuxarı deyirlər. Biz şeiri deyəndə gərək o şeirin əhval ruhiyyəsini elə tutasan ki, Yeri gəlsələ pıçıltı ilə danışmalısan, yeri gələndə nə bilim, isyan eləməlisən, cürbəcür vəziyyətlərdir bu aktyor kimi. Mən arzu eləyərdim ki, yeni filmlərin premierası olsun və o filmlər haqqında öz mülahizəmizi bildirək. Bax, bu mənə ləzzət eləyər. Nəinki bugünkü gündə ki, belə kinonun belə çətin vaxtlarını yaşayırıq biz.